Sumqayıtda mənzildə yangın hadisəsi olub. Hadisə şəhərin 47-ci məhəllə, ev 16, mənzil 3-də baş verib. Qeyd edək ki, evdə ərlə arvadın hər ikisi anadan gəlmə laldır. Qonşuların verdiyi məlumata görə, hadisəni ev sahibi Erşən Babayev adlı şəxs törədib. Tez-tez evlərində mübahisələr baş verir, davadalaşı olurmuş. Ev sahibi hətta bir neçə dəfə evə od vuracağına dair xəbərdarlıq edirmiş. Yanğını isə səhər saatlarında törətdiyi iddia edilir. Hadisə yerində Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə İdarəsinin bir neçə texnikası və canlı qüvvəsi cəlb olunub. 3 otaq ümumi sahəsi 60 kvadrat olan evdə çıxan yanğın söndürülüb və qonşu mənzillərə keçməsinin qarşısı alınıb. Gördük, pastayan olan mübahisə zad edirlər də. Burada dalaşırlar, döyürdülər bir-birlərini. Yəni mübahisə olurdu onlarda. Ona görə ev yandı? Hə, ev yandı. Yəni bu şahid olur, qonşu kimi şahid olur? Hə, hə, onlar pastayan dalaşırlar, pastayanla. Yəni yola getmirdilər də. Biz zəhra deyirik ki, deyirik. Yəni ev yandırma yox o, ya? Bəli, bəli. Ha, yandırma gör, yanıb, yenə yanıb. Bir dəfə də yanıb. Hocanız da gəlib bütün qabı. Evi kim yandırıb? Evi baba, yəni kim yandırıb? Ya araba yandırıb, ya kişi yandırıb, yanlısı olaraq. Amma mən şübhələnən kişidir. Siz həmin mənzilin yuxarısında olursunuz da? Bəli, bəli. Bundan iki dəfədir belə hadisə olur. Saat 12-də gəldi, töküldü, yenə həmən kim. Semsçilər yenə gəldi, çıxdı, getdi, ündə böyük. Hə. Niyə yeməyik? O nilə aldı. Biz özü bura da xəstəxanadır. Veteran binasıdır, xəstəxana. Ucu bezmişik da. İndi Allah uzaq etsin, bina patlayanda kimsə cavab verəcək? Yox. Xahiş edirəm ki, buna imkan gəlir. Saat neçədə yandırıb evi? Valla, mən burada yaşamam, remont edirəm evi. Hə. İndi gəlmişəm, qonşular dedi ki, bax, evi yandırıb. Hadisəni törədən şəxs polis idarəsinə dəvət olunaraq izahat alınıb. Faktla bağlı araşdırma aparılır. Nizam Rəsulov, Kamil Quliyev, Dünya TV.